Paşinyanın o zaman perspektivi bəlli deyildi. Bu dəfə isə o Moskvaya parlament seçkisinin qalibi və Azərbaycanla müharibədə ağır məğlubiyyətdən sonra yerini möhkəmləndirmiş baş nazir kimi gedib. Paşinyanın Rusiya səfəri və Putinlə görüşü barədə yayılan xəbərlərdə əsasən 3 mövzunun müzakirə ediləcəyi göstərilib. Rusiya-Ermənistan arasında strateji əməkdaşlıq 2020-ci ilin noyabrın 9-unda və 2021-ci ilin yanvarın 11-də imzalanmış 3 tərəfli bəyanatın bəndlərinin reallaşdırılması və bölgədə iqtisadi və nəqliyyat əlaqələrinin bərpası məsələləri. Siyasi şərhçi Xəyal Bəşirli deyir ki, Paşinyan sərhəd məsələsində Putindən dəstək istəyəcək. Ermənistan öz gücü ilə sərhədini qoruya bilmir və mövcud şəraitdə Rusiyanın Ermənistanda hərbi kontingentinin artmasını arzulayır. Ermənistanın forpostu olduğu Rusiyanın nəzarətindən hələ ki çıxmayıb Ermənistan. Əslində bugün Nikol Paşinyanın da mövqeyinə uyğundur ki, o Ermənistanın nəhayət ki Azərbaycanla sülh sazişi imzalanmasına nail olmağa və bununla da Ermənistan tarixində tarixə düşməyə çalışır. Hər bir halda Rusiyada bu məqamların da müzakirə olunması və yekunda sülhə doğru növbəti əsaslı və real bir addımın atılmasını gözləyirik. Ermənistan mətbuatı məsələyə bir qədər əsəbi yanaşır. Xüsusən də müxalifətə yaxın olan media qurumları bu görüşdə Azərbaycanla sülh müqaviləsinə doğru əhəmiyyətli bir addımın atılacağını yazırlar. Politoloq Elçin Mirzəbəylinin sözlərinə görə proseslərin intensiv şəkildə həyata keçirilməsi Rusiyanın da marağındadır. Hər halda kommunikasiyaların açılması istiqamətində müəyyən addımların atılması gözləniləndir. Eyni zamanda sərhədlərin demilitasiyası və demarkasiyasından bağlı işçi qrupunun da fəaliyyəti intensivləşə bilər. Bu proses nə qədər tez bir zamanda baş verərsə, şübhəsiz ki, bu da sülh müqaviləsi üçün yeni imkanlar yaradacaq. Paşinyanın kimlə görüşməsi, nə müzakirə etməsindən asılı olmayaraq, Ermənistanın Azərbaycanın 44 günlük haqq savaşında yaratdığı yeni reallıqla barışması və Azərbaycanın diktə etdiyi şərtləri qəbul etməsi qaçılmazdır. Nilufər Səlim, Həsən Ağadadaşov, İbrahim Orucov, Space Xəbər.